Ağrılar, ifrazat, axıntı və ya pis qoxu. Bunlar bəzi adi hal kimi görünsə də, əslində bədənimizin kömək siqnalıdır. Clean Point müalicəvi tamponlar qadın sağlamlığını təbii üsulla qorumağa və bədəni daxildən təmizləməyə kömək edir. Faydaları bunlardır. Uşaqlıq və vajina daxilindəki toksinləri, köhnə qan ifrazatlarını təmizləyir, pis qoxunun qarşısını alır və təmizlik hissi yaradır. Aylıq dövrlər zamanı yaranan ağrıları və gərginliyi azaldır. Daxili iltihab, miyoma, kista kimi problemlərin yaranma riskini azaldır. Ümumi qadın sağlamlığını və intim komfortu bərpa edir. Tərkibi tamamilə bitkisel və təhlükəsizdir. Kimyəvi dərmanlardan uzaq durun. Sizə təbiətdən yığılan bitkilərlə müalicə olmanızı tövsiyə edirəm. Rahatlıq, təmizlik və qadın hissini yenidən kəşf edin Clean Point ilə. Sifariş üçün Instagramdan bizə əlaqə saxlayın və ya 077 426 41 34.